Və xərəcət ruhu min cəsədi. Ruh cəsədindən xaric oldu. Yaxşı. Fəsarə cifətən beynə əhli. Həzrət buyurur ki, da qutardı. Bu əhlinin qabağında, bu əhli əyalının yanında, bu dünya əhlinin yanında, insanların yanında oldu bir dənə cifə. Cifə yəni leş. Cifənin eyni mənası leşdir. Ki, hədislərdə, rivayətlərdə, xüsusən əleyhissalamın kəlamlarında da var ki, dəfələrlə eşitmişsiniz, məndən də yaxşı bilir sualisi ki, Həzrət deyir, təəccüb eləyirəm o adama ki, təkəbbür eləyir, əvvəluhu nütfə və axırıhu cifə. Əvvəli nütfədir, murdardır, elə deyir, insan bədəninə düşsə, pak eləməsə, namaz qıla bilməz, ondan sonra pak eləməsə, qusul ala bilməz, yaxşı. İnsan bədənindən xaric olur, boynuna qusul gəlir. Yaxşı, əvvəli o idi. Və axırıhu cifə, əliyi vurdun, gərək gedəsən, pak eləyəsən. Elə, əliyi vurdun, hələ pak eləmək o əna dursun, quru-quru, əlindəsə, gərək gedəsən, özün də qusul eləyəsən. Bunlar hamısı insan üçün ibrətdir, ha. Onun şəri qadının, o nədir, nəyə əsəbdir, tibbi cəhəti var, qeyri tibbi cəhəti var, onlarla işimiz yoxdur. Bu özü bir dənə ibrətdir. Nətəri, dünən cəmaat mənə əlin sürtürdü, təbərrük eləyirdi, elə deyir. Müqəddəs insanlar var da, əli sürtürsən, təbərrük eləsin. Düzdür, bəziləri deyir, şirkdir filanlı, elə onlar üçün onların müqəddəsləri yoxdur, elə deyirlər canlarını dərdindən. Yaxşı, bir dənə müqəddəslər olsaydı, onlar bizdən çox təbərrük eləyərdilər. Yoxdurlar da, bədbiniyəsin, kasıbçılığın Allah üzün qarı eləsin. Heç kimə qismət eləməsin Allah kasıbçılığı. Yaxşı, dünənə qədər əlin sürtürdü, əlinə öpürdü, gözünün üstünə qoyurdu, əlin sürtürdü, üzünə çəkib, təbərrük eləyirdi. İndi həmin adam əli sürtürsən, gərək gedəsən, bu qışın soyuğunda, bu buzda, neynəsən, bir dənə məhsimə yedir, qusur eləyəsən. Ola, nə olub sənə, qusur eləyirəm. Nə iş görürsən, qusur eləyirsən? Əlin meydə dəyib. Kimdir o meyid, filancas? Filancas, elə deyir. Görürsünüz, dünya belədir. Hər şey, hər yerdə görürsən, adama xeyir gətirmir. Elə bu təbiətin bəzi qanunları da var, ha. Məsələn, bir dənə sizə bir dənə sadə misal deyim. Məsələn, adam, məsələn, uşağına nəvaziş eləyir, elə deyir. Öpür, qucağına götürür. Saçından tutur, öpür. Elə deyir, uşaqdır da. İndi o uşağın saçı yeməyin içində olsa, kəsanı atır o əni. Həmin saçı da sərdən öpürdün onu. Ha, indi bir dənə düşüb o tükdən kəsanı içərsin. Onu kim yiyir? Tək-tək adam ola bilər. Düz deyirlər, rədə çörəyə ya da tük vururlar filan, məsələn, öyün danışırlar. Da bilmirəm o nə təhər olacaq. Mən ki, özüm pişirib, özüm yiyirəm. Cəmatına kim yoxdur, hə? Yaxşı. Amma görürsünüz, o orada ki, məsələn, bu belə də o ruhun oxşadığı onu, qəlbi və sakitlik verilən o saç ki, onu öpürsən uşağında, nəvəndə, nə bilim nədir. Onu görürsən, o qabının içində düşəndə ya süfrənin üstü olanda gəl bu tükü götür, əli vurub götürmək deyilsin. Görürsən, hər şey hər yerində odur. Dünya belədir. Dünənləri ziyarət edirdin, bir gün əli vurursan nə olur? Boynuna qusul gəlir. Ged məhsimə yedir qusul elə. Namaz da qıla bilməzsən. Yaxşı, gərək o qusulu eləyəsən. İnsan öləndən sonra böyle. İndi o ki, Allah, məsələn, biz düşünmürük də, dərk eləmək, başımız qarşı besin, mesiyyədə yazmağa, yaxşı.